hər vaxtınız xeyir olsun. Deməli, bu gün keçilmiş buraxılış imtahanı üzrə sizə rezi sualları təqdim edirəm. 61-ci sualdan başlayaq. Hipotenuzu 25 sm olan katetlərindən 15 sm olan düzbucaqlı üçbucuğun a1-i, o1-i daha doğrusu katetin uzunluğunu tapın deyir. Sadəcə mən sualları təqdim edəcəm. Ee, Azərbaycan dili suallarını da izahlarə gələcək. Sonra 62-ci sual, 63-cü sual. Yəqin ki, məncə yaxşı görsənir. 3-4 yaxşı görsəm isə özüm oxuyum. Radiusu 5 sm olan çevrənin diametrini tapın deyir. Sonra 65 yaxınlaşdırım istəyisiz biraz. Ee, sonra 66-ya baxaq. 66 sual görünmür uşaqlar. 71-dən başlayacağam məcbur. 71, 72, 73. Yəqin ki, suallar mənə rahat görsənir. Sonra 74 75. So 76. Loqarifma 4-dən loqarifma 2-yə, loqarifma 3 üstü 81 ifadəsinin qiymətini hesablayın deyir. Yaxşı görməsi üçün özüm dedim 77-ci sual. X sinüs qiyməti, sonra 78 sinüs kosinus, 79 uşaqlar deyir çox deyir. çətindir, asit bir suallarla çətindir riyaziyyatdan. E, belə. Mənim vaxtlanan suallardır uşaqlar 79-dan 85-ə kimi siz biraz da yaxınlaşdırım. Meylem tam görsenir. Böyle uşaqlar. Birazdan Azerbaycan dedi ve ince suallarını da paylaşacağım. Ama o sualı izahlı formada geleceğiz. Sağ olun.